13.03'də. Tak, nə hadı görüntünü şey edir. 13.03. Topa bülteni necə əldə edib ki, vətəndaş? Vətəndaş topa bülteni necə əldə edib ki, atıb ora? Bizdə elə şey olmur. Axı, şəkil var. Şəkil var, indi o şəkil çəkənə çox yerə şəkil edir. Mən nə bilə şəkildir? Bizdə elə şey olmur. Çünki burada bir-bir hamısı müşahidəçilərin hamısına baxır. Şəklə baxmısınız? Topa bülteni şəklinə. Mən o işi mən görməmişəm ki, mən şəkilə baxam. Dəftə bildi, sibəs. Gecindən patokonu yazın, gözləyin. Ay bana, sən müşahidəsin, oturmuşsan, o da aqtılı ya, sonra da müşahidə gətirmişsin, hər üstü bir kəsirsin. Demək siz ona belə gəlmiş burdan, nəsə eləməyə burda. Siz saxtalaşdıranda biz gözləyəcəyik. Abana, mən nə saxtalaşdıram ki, mən orada nə eləmişim, burada özləri görür ki, bir-bir alıb gediblər oraya. Topa atıb da orada kimsə, hansısa vaxtma. Onun mələşini deyəm, mən onu nə bu işlə məşğullar. Buradan protokol alınmamış, heç kim çıxmır, düzgün protokol alınmamış, heç kim buradan çıxmayacaq. Bunların üzlərini yaxşı çəkin ki, bizə lazım olacaq gələcəkdə məhkəməyə vermək üçün. Bu qədər sadə. Danışıqda sizlə bir şey danışırdınız, şəhər nağılı deyirdiniz ki, əlində Oradan olmayın, oradan çıxanlar var, burada neyse söylüblər, dövdə olmasın, mənim olmalı söylüblər. Şaha da neyse ki, həmin anam, izabı qadın edin. Burada şey tutdular, təmiz olsunlar, səs verilmək. Oradan çıxdı, keyfi olmasın, mənim uşaqlar. Nə oldu ki, məntəqədə səs verilmək, yəni o elə, bizdən keçir, bunlardan keçirlər. Şu, başqa heç bir problem, burada şey qadın. Burada deməli, məntəqə sədə kim deyək siz? Sənin çəkmək, video çəkmək, foto çəkmək hüququn var. Başqa, sənə heç kim qadağan eləyənməz ki, çəkmə. Ürəyin kimi istəyir, üzündən çəkirsən, yəni durduğu yer yoxdur, əgər saxtakarlıq edirsə, bu. Axşam 7-də məntəqə bağlananda sənə heç kim deyənməz ki, ged evə, sabah gələsən, bir gün gələsən. 7-də məntəqə bağlanandan sonra qutuların bütün bültenləri tökülür stolun üstünə. Stolun üstündə bir-bir sayılır neçindən bülten. Onu artıq videoya çəksən. Əgər orada 200-dən bülten çıxıbsa, protokolda da 200 yazılmalıdır. 200 çıxıb, protokolda sən 400 verirsə, zəng edirsən ki, protokolda belə yazıblar, saxtadır. Biz bütün qarasol cəmatını yığırıq bu məntəqənin qabağına. Buradan təmiz protokolu almamış, heç kim çıxmayacaq. Sözün də yazılana qəlir. Neçə nəfər indi səndə gəlib? Belə indi hesab olunur. Mən orada görsət rəqəmi, demə. Sən rəqəmi görsən. Saadına kim, hamısını yazmış. Bir saniyə. Dəyəxəsinə kim. Aha, neçədir? Mənə rəqəmlə yaz bu burada. Babamı bunları deyirəm, 1, 2, 1. Yox, sən sayma da, sən təxmin. Rəqəm təxmin yazmamı. Saat 14.00. 105 4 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